Səməd Vurğun 26-lar poemasında Rəsulzadəni təhqir eləyir. Deyilənə görə Rəsulzadə bu misraları oxuyandan sonra deyir ki, o mənim adımı çəkməklə məni unudulmaz eləyib. Bu hadisə həqiqətən baş verib ya yox mübahisəlidir. Amma bu nümunə informasiyanın kodlaşdırılması və dekodlaşdırılmasının mükəmməl örnəyidir. Sosioloq Stuart Hall'un informasiyanın kodlaşdırılması və dekodlaşdırılması nəzəriyyəsinə görə informasiya ötürülərkən bir məna daşıyır, lakin onu qəbul edən şəxsin mövqeyindən asılı olaraq fərqli cür şərh oluna bilər. Nəzərə almaq lazımdır ki, totalitar Sovet rejimində ədəbiyyat, incəsənət, mətbuat müstəqil informasiya vasitələri deyildi. Onlar sistemin propaganda mexanizminin bir hissəsi idi. Səməd Vurğun da bu sistemdə informasiya nəzarətçisi olmasa da, sistemin tələblərini icra edən əsas media fiqurlarından biri idi. 26-lar poeması isə rəsmi dövlət narrativinin bədii formada ifadəsi idi. Səməd Vurğun görünüşdə Sovet propagandasına qoşulub Rəsulzadəni təhqir edərək digər əsərlərini çap etdirmək şansı qazanırdı. Rəsulzadənin məsələyə yanaşması isə informasiyanın əhəmiyyətini göstərir. O emosional reaksiya vermir, mətni alternativ oxunuşla təhlil edir və başa düşür ki, totalitar rejimdə bu cür təhqirlər və tənqidlər əslində buraxılış vəsiqəsi kimidir. Totalitar rejimlərin ən böyük cəzası unutdurmaqdır. Bu perspektivdən Rəsulzadə haqlı idi. Səməd Vurğun mənfi kontekstdə olsa belə Rəsulzadənin adını tirajlamışdı. Bu isə xalq şüurunda onun adını yaşatmaq mənasına gəlir. Oxucu sual verdiyi an Rəsulzadə haqqında informasiya axtarışına başlamış olacaqdır. Bu nümunə bizə öyrədir ki, mediada yayılan mesajın sadəcə məzmununa yox, onun hansı şəraitdə, kim tərəfindən və niyə deyildiyinə də baxmaq lazımdır. Və ən əsası bilmək lazımdır ki, səs-küylü propaganda tez ölür. Amma əxlaqi və etik cəhətdən üstün narrativlər yüzillər boyu yaşayır. Nəticə etibarilə mənfi və ya müsbət olmasından asılı olmayaraq, informasiyanın emosionallığı yaddaşa çox güclü xitabdır.